Gecələr mən yazmağa aldım qələmim, gözümü dikdirədim, olmadı heç bir gələnim. Gecələr şahid olun təkcəlığım naləsinə, ürəkimdə olunan nifrətimin qarəsinə. Dilimin susmağının bahisi sənsən gözəlim, gəl otur səndən ötür şeiri qələmdən süzərim. Şairin dərdi vərəqdə kəsilən olmayacaq, nə qədər yazsa yenə doymayacaq. Dünyanın qəfəs görüb bir də onu rəhliyəcək, gecələr gözyaşına xatirəsin təhliyəcək. Canı ancaq yaralı insan olan məhvilədən, yazdığın xatirənin gərçacı çəkilədən. Bilirəm bilmədilər dünya boyu sözlərvi, yumdular yaş gələn gözlərvi.